Salam əziz tamaşaçılar, vaxtınız xeyirli olsun, gününüz uğurlu olsun və çox gözəl ki, bir daha sizin evinizə qonaq gəldik. Yəqin ki, darıxmısınız, yəqin ki, darıxmadıq deyən insanlara sayıda çoxdur. Çünki möhtəşəm bir tədbirdən sonraki ilk günümüzü yaşayırıq. Biz xatırladaq ki, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının təşkilatı dəstəyi ilə Sağlam Olaq verilişi başladı. Sağlam Olaq verilişinin sponsoru Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasıdır. Bəli, Bakı 2015 birinci Avropa oyunlarının təəssüratında qalmaq hələ bizə çox zaman bundan sonra günlər, aylar, illər, hətta insanlar bunu hər zaman xatırlayacaq. Çünki möhtəşəm bir tədbir keçdi. Birinci öz açılış mərasimi, sonra dünən qapanış mərasimi, öz-özlüyündə bütün bunlar, yəni bir söz tapıb demək olmur ki, hər hansı bir qüsur tapılsın, hər hansı bir fikir deyilsin əks tərəfdən. Əslində, cəmi 2 il yarım ərzində bunun ərsəyə gəlməsi, bu dərəcədə möhtəşəm xarakter alması bizim elə məhz xalqımızın, dövlətimizin gücündən, qüdrətindən, potensialına xəbər verir. Biz də, belə deyək, bir vətəndaş olaraq gürur duyuruq ki, məsələ Azərbaycanımız bu birinci Avropa oyunlarına öz imzasını attı və uğurla bu, belə deyək, işin ötəsindən gəlmiş oldu. Biz isə təbii ki, hər bir Azərbaycan olur, hər birimiz çalışıb öz işimizdə bu şəkildə özümüzü göstərməliyik. Məhz bugün burada Sağlam Olaq verilişində Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının həkimləri ilə bir yerdə bəzi məsələləri müzakirə edəcək və proqram ikinci hissəsində isə təbii ki, sizlərin, hər zaman bunu mən qeyd edirəm, əziz tamaşaçılarımız, sizlərin təklifləri əsasını müəyyən mövzuları biz gündəmə gətiririk və bugün də biz proqramın birinci hissəsində qəbizlik haqqında danışacaq. Qəbizlik haqqında Tədris Cərrahiyyə Klinikasının həkimləri bizim də bir yerdə sizlərin sualına cavab verəcək. Sualınız varsa, o deməkdir ki, siz 497-49-87 telefon nömrəsindən zəng edərək sualınızı verin, biz sizin sualınızı səsləndirək, yəni mən səsləndirəcəm və həkimlərimizlə bir yerdə onun cavabını almış olacaq və xüsusilə də qeyd etmək lazımdır ki, Sağlam Olaq verilişinin Facebook ünvanı sizin ixtiyarınızdadır. Telefon nömrəniz və Facebook ünvanınız ixtiyarınızdadır. Aktiv olun, sağlamlığınıza biganə qalmayın. Proqramın ikinci hissəsində isə söhbət nədən gedəcək, nə təklif verdiniz siz? Bilirik, qəbizlik üçün hər hansı bir mövsümə ehtiyac yoxdur. Yəni, qış oldu, yaz oldu, yay oldu, payız oldu, fərqi yoxdur. Qəbizlik qəbizlikdir. Altda yatan bir xəstəlik varmı, hər hansı xəstəliyin simptomudurmu və s. Amma proqramın ikinci hissəsində tam olaraq yay mövsümünü yaşadığımız üçün gün vurmadan danışacaq. Gün vurma nədir? Gün vurma olduqda hansı hallar, hansı simptomlar meydana gəlir ki, biz onu məsələ gün vurma olaraq qiymətləndiririk və təbii ki, ağırlaşmaları nədən ibarətdir? Ən əsası isə bir insan yanınızda gün vurubsa, necə ilk yardım göstərmək lazımdır? Yəni, həkimə qədər ki, tibbi yardımı, təcil tibbi yardımına söhbət gedir. Bax, bu haqda da proqramın ikinci hissəsində söhbət açacaq. Mən isə həkim qonaqlarımızı dəvət etmək istəyirəm. Gəlsinlər və mövzumuza biz başlayaq. Siz isə nəzər alın ki, biz start verdik. Artıq telefon nömrəmiz açıqdır. Zəng edin 497-49-87 telefon nömrəsinə sualınızı verin. Beləliklə, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Cərrahi Xəstəliklər Kafedrasının Tibb üzrə fəlsəfə doktoru Ümumi Cərrah Pərviz Abbası və həmin kafedranın Tibb üzrə fəlsəfə doktoru Rauf Qasımov. Buyurun. Sağ olun. Hoş gəlmişsiniz. Biz artıq dəfələrlə bu studiyada müəyyən bənzər mövzuları müzakirə etmişik və xüsusilə də belə deyək, bariatrik cərrahiyyə, arıqlama cərrahiyyə, köklük cərrahiyyəsi adını müxtəlif formada qoya bilərik, amma məntiqi olaraq bir insanın sağlamlığına qovuşması və xüsusilə də bu işin cərrahiyyənin ən gənc növlərinin, qollarının biri sayılan və xüsusilə də müasir öz cərrahi taktikaları ilə seçilən və konfortlu bir şəkildə cərrahi bir proseduralar deyətən onun dərəcədə keçin dəbə biz Pərviz doktor sizinlə elə məsələləri müzakirə etdik. Bu, hətta biz cərrahi əməliyyat deyəndə uzun kəsiklər və s. ağlımıza gəlir. Heç də elə deyilmiş. Sən demək, kiçik dəyəklərdən çox döyüşlər daxil olaraq qarın boşluğunda həyat keçirmək mümkün imiş. Bu gün də biz qəbizlik haqqında danışacaq. Qəbizlik dedikdə biz
nədən danışacağıq, qəbizlik nədir və s. bu haqda sujetimizi gəlin birlikdə izləyək. Sonra isə təbii ki, qəbizliyin altda yatan hər hansı xəstəliyin simptomu olduğunu, yoxsa özü-özlüyünü bir xəstəlik kimi bu haqda söhbət açacağıq. Buyurun, izləyək. Qəbizlik defikasiya aktının azalması və çətinləşməsidir. Ümumdünya Səhiyyə Təşkilatı qəbizliyi beynəlxalq xəstəliklər təsnifatında xəstəlik siyahısına salıb. Ümumdünya Qastroenterologlar Cəmiyyəti və Amerika Qastroenterologiya Assosiasiyası isə başqa mövqe tuturlar. Belə ki, onlar qəbizliyə xəstəlik kimi yox, hansısa bir xəstəliyin əlaməti kimi baxırlar. Qəbizlik ciddi tibbi və sosial problem hesab olunur. Bir sıra ölkələrdə əhalinin 30-50% qədəri, həmçinin də 5%-dən 20%-ə qədər uşaq müxtəlif dərəcəli qəbizliklərdən əziyyət çəkirlər. Yaşlı insanlarda qəbizliyə cavan adamlardan 5 dəfə daha çox rast gəlinir. Normal defikasiya aktı ən azı həftədə 3 dəfə, ən çox isə sutkada 3 dəfə hesab olunur. Belə ki, həftədə 3 dəfədən az defikasiya qəbizlik deməkdir. Qəbizlik xroniki və kəskin olmaqla 2 cür olur. Defikasiya aktının bir neçə sutka ləngiməsi kəskin qəbizliyə əlaməti hesab olunur. Kəskin qəbizliyin səbəbi mexaniki bağırsaq keçməməzliyi və ya qarın boşluğunun iltihabı ola bilər. Kəskin qəbizlik həmçinin də bəzi dərmanların əks təsiri kəllə beyin zədələri və uzun müddət yataq şəraitində qalmaqla da əlaqədar ola bilər. Qəbizlik müxtəlif səbəblərdən əmələ gəlir. Bura qeyri-düzgün qidalanma, rasionda lazımi qədər lifli qidaların və mayenin olmaması, fiziki passivlik, emosional və fiziki stres, depressiya, hamiləlik, bağırsaq işlədici dərmanlardan sui-istifadə kimi hallar qeyd edilə bilər. Biz təbii ki, qəbizlik haqqında məlumat eşitdik, amma mütəxəssislərdən fikri alacaq və onların fikri çox önəmlidir bizim üçün. Əlçan, əlləriniz var olsun. Gəlin bir dəfə də özünüzə alçalaq, çünki studiyamızın qonaqları Sabunçu rayon 169 sayılı tam orta məktəbin müəllimələri və şagirdləridir. Sizlərə gəldiyiniz üçün və xüsusilə də məktəbin rəhbərliyinə buradan salamlarımızı çatdırırıq. Bütün şagirdlərə, bütün müəllimələrə salamlarımızı və uğurlar arzu edir hər bir kəsə. Söhbət ondan gedir ki, bugün qəbizlik haqqında danışacaq və qəbizlik nədir? Məlumat kiçik olsa da biz ətraflı məlumat verək və təbii ki, hansı formaları mövcuddur? Qəbizlik ilk növbədə bir xəstəlikdir, bunu unutmamaq lazımdır. Yəni, bir insanda bağırsaq problemi varsa, bu artıq qəbizlik halına gəlib çıxıbsa, bu artıq haradasa müəyyən qədər xəstəlikdir. Bunun bir səbəbi var, bilinən və bilinməyən səbəblər var. Bu da araşdırılmalıdır. Yaşlı əhalinin təqribən 30-40% də qəbizlik problemi var. Yəni, söhbət ümumi halinə gedir. Xəstə yox, sağlam insanlardan da gedir bu problemi olması məlumdur. Statistik olaraq və ya təsnifat olaraq qəbizlik bir həftə ərzində, 7 gün ərzində 3 dəfədən az bayıra getmək deməkdir. Doğrudur, bu rəqəm ilk illərdə məsələn, 10 il qabaq belə hesab olunmurdu. 10 il qabaq artıq 48 saatdan artıq, yəni 2 sutqadan artıq bayıra getməyən insanlar qəbizliyə adlanırdı. Artıq tədricən bu rəqəmlər dəyişdirilib. Hal-hazırda bir həftə önəmli rəqəmdir. Bir həftədə 3 dəfədən az gedirsə bayıra, bu artıq qəbizlik adlanır. Və əslində gördüyümüz adi bir qəbizliyin çox sayılı onlarla səbəbi var. Bu da həm onun təyinində, diaqnozun qoyulmasında, həm onun sonraki dövrdəki müalicə dövründə çox əhəmiyyəti var. Nədir səbəbi? Neyi müalicə edəcəyik? Çünki ola bilsin ki, bir çox insanlarda səbəb dərman müalicəsi ilə yox, cərrahi əməliyyatla aparılmalıdır. Tam təsir və yaxud da müalicə ilə aparılmalıdır. Birinci səbəb olaraq əsasən 3 qrupa bölünür. Birinci səbəb mərkəzi sinir sistemidir, beyin mənşəli səbəbdir. Bu nədir? Beyində hər hansısa bir xəstəlik, buradan siqnalın gəlməməsi və bayıra getmə defikasiyanın olmaması. Defikasiya böyük bayıra getmək adlanır, bunun olmaması. İkinci bir beyin səbəbində eyni zamanda dərmanların qəbulu. Dərmanların qəbulu nəticəsində beyindən bu problemin yaranması. İkinci səbəb düz bağırsaq, bu çox önəmli bir səbəblərdəndir, düz bağırsaqda refleksin itməsi. Yəni, insanın bayıra getməsi üçün düz bağırsaqda həmin hissədə bir refleks
olmalıdır. O refleks sayəsində insan bayra getməlidir. Bu refleksin itməsi bu nə zaman ola bilər? Bu daha çox olur düz bağırsağın özünün anadan gəlmə və ya sonradan qazanılmış xəstəliyinə əlaqədar. Bu ola bilir qidanın maye hissəsinin sorulması pozulduqdur. Yəni daha çox sorulduqda və nəcis kütləsi həmin hissədə bərk qaldıqda bu baş verə bilər. Üçüncü ümumi səbəblərdən, üçüncü səbəbi isə mexaniki bir səbəbdir. Yəni hər hansısa bir səbəbdən bağırsağın keçiriciliyi pozulur. Bu ola bilər, daha çox olur bağırsağın divarının hərəkətinin pozulmasında. Deyək, divarın əzələ qatının zəifliyi, əzələ qatının yığıla bilməməsi, bəli, peristaltika deyirik biz bundan. Bu səbəbdən ola bilər. Ən çox budur. İkinci yerdə duran səbəb qarın presi əzələsidir. Qarın ön divarının əzələsidir ki, onun normal yığılmaması, fəaliyyətsizliyi, xəstənin hərəkətsizliyi bunun nəticəsində yaranan səbəbdir. Bu bölümdən olan səbəblər. Sonrakı yerdə durur mexaniki faktor. Yəni bunlara nə aiddir? Deyək ki, məcbur olaraq xəstə bayıra gedə bilmir. Nədir bu? Hemoroid var. Amma daha çox hallarda hemoroid özü qəbizliyin nəticəsidir, yəni babasil hemoroid. Amma tərsinə də ola bilər. Xəstədə babasil və hemoroid var, bu bayıra getməyə qorxur. Bayıra getməyə də düşünür ki, bu bayıra gedəcək, qan olacaq və yaxud da ağrı olacaq, xüsusən anal çatlarda ağrı olacaq. Ona görə artıq bayıra getmir. Qoruyur, deyir, bir neçə saat sonra gedim və ya bir gün sonra gedim. Orqanizmində elə bir xüsusiyyəti var ki, bu öz üzərinə götürür işi, həmən dərhal götürür öz üzərinə. Artıq bu hadisə 3-4 dəfə təkrarlanarsa, artıq orqanizm öz üzərinə götürür və bayıra getməni özü ləngidir. Nəticədə qəbizlik yaranır. Uşaqlarda psixogen qəbizlik anlayışı var. Uşaq ya yerini dəyişdikdə, ya qonaq getdikdə və yaxud da evdə başqa şəxslər olduqda utanır bayıra getmə anlayışını deməyə və saxlayır sanki defekasiyanı. Və nəticədə nə baş verir? Bir neçə dəfə bu hadisə baş verildikdə artıq dövr uzanır. Yəni gündə normal bayıra gedən bir uşaq artıq 2 gündən, 3 gündən bayıra gedir və illər də uzandıqca bu problem əvvəl funksional olur, yəni bir bağırsağın funksiya pozulmuşluğu, sonra isə artıq uzanması və digər səbəblərə gətirib çıxarır. Bunlarla yanaşı metabolik xəstəliklərdə qəbizlik çox öndə gedən problemlərdən biridir. Deyə qalxana bənzər vəzinin fəaliyyəti zəif olduqda, hipotiroid hallar deyirik buna, bu olduqda bəli, birbaşa qəbizlik problemi yaranır. Şəkərli diabetik insanlarda qəbizlik problemi yaranır. Bütün bunları ümumiləşdirdikdə görürük ki, qəbizliyin onlarla və ya da 20-dən artıq səbəbi vardır. Bir çox halları biz artıq sadaladık, hansı səbəblərdən yarana bilər. Amma bu hələ son deyil. Qəbizlik hansı xəstəliklərə gətirib çıxardır? O haqda gəlin, sizdən məlumatlar alalım. Deməli, bəzi xəstəliklər özləri qəbizliyin yaranmasına səbəb olur və qəbizlik də öz növbəsində bəzi xəstəliklərin yaranmasına səbəb ola bilər. Yəni, bunlar hansıdır? Öd kisəsində daşın əmələ gəlməsi, ümumiyyətcə, öd kisəsində, öd yollarında, qaraciyər öd yollarında durğunluğun olması özü bağırsaqda sürüşkənliyin azalmasına və bununla da qəbizliyin əmələ gəlməsinə səbəb ola bilər. Mədəaltı vəzin şirəsinin yetərincə ifraz olunmaması, mədəaltı vəzin müxtəlif xəstəlikləri, pankreatit, kəskin və kronik olaraq bunlar da deməli gətirib qəbizliyə çıxarda bilər. Və həmçinin kalitlər, yəni bağırsaqda biz bilirik ki, yoğun bağırsaqda normal mikroflora var. Bu mikrofloranın dəyişilməsi, yəni ki, dizbiozlar, dizbakteriozlar say tərkibinin və hansı mikroorqanizmlər orada olduğunu, yəni həm növ olaraq, həm say olaraq dəyişikliklər baş verdikdə bu da deməli iltihablaşmasına, yoğun bağırsağın divarlarının iltihablaşmasına və bununla da qəbizliyin əmələ gəlməsinə səbəb ola bilər. Qəbizlik olduqda isə, tutalım, əgər bağırsaqlarda durğunluq varsa, yəni defikasiya haqqı, Pərviz doktor dediyi kimi, bir həftə ərzində 3 dəfədən az olursa, yəni bağırsaqlarda durğunluq varsa, bu durğunluq təbii ki, bir müddətdən sonra öd yollarına da keçir və öd yollarında durğunluq yarandığına görə, yəni ehtiyac olmur ödün ifrazına və bu durğunluq yarandıqda öd yollarında da durğunluq nəticəsində iltihablaşma, refluks, yəni mikrofloranın 12 barmaq bağırsaqdan öd yolları ilə öd kisəsinə daxil olması, orada onun iltihablaşması və
öz kisəsində daşların əmələ gəlməsi, həmçinin mədəaltı vəzin özünün zədələnməsi, yəni öd yollarında durğunluq, mədəaltı vəz axarında durğunluğun əmələ gəlməsi pankreatisə gətirib çıxara bilər. Mikroflora uzun müddət nəcis kütləsi bağırsaqda qalması nəticəsində özü də mikrofloraya təsir göstərir. Artıq burada patogen, orqanizm üçün zərərli olan mikroorqanizmlər başlayır inkişaf eləməyə, onların sayı da artır və bu da iltablaşmasına, divarın iltablaşmasına tədricən, yəni nəcis kütləsi bağırsaqda yığıldığına görə onun həm uzunlanması, yəni ki, uzunluğunun artması, yəni bu dolixa kolon deyilir, yəni bağırsağın, yoğun bağırsağın uzanması və həmçinin genişlənməsi, yəni uzun müddət nəcis kütlələrinin bağırsaqda qalması nəticəsində orada qaz əmələ gətirən mikroblar sayı artır və onlar artıq qaz əmələ gətirməyə başlayırlar ki, bu qaz da bağırsaqların genişlənməsi, yığılma, deməli, xəstələrdə köpün olması, o köp nəticəsində xəstələrdə ağrıların, sancı şəkilli ağrıların olması, peristaltik hərəkətlərlə birlikdə, yəni... Yəni, belə çıxır ki, müəyyən mənada belə deyə bilərik ki, biz hər hansı bir səbəbdən, yəni cərrahi müalicə tələb etməyən səbəbdən qəbizlik yaranır. Bəli. Müalicə olmadıqdan sonra tam tərsinə cərrahi müalicə ilə aradan qaldırılması lazım gələr. Patologiya meydana gəlib. Bu səfər qəbizlik daha da ağırlaşır və bundan sonra cərrahi əməliyyat mütləq göstəriş olaraq sayılır və cərrahi əməliyyat olmazsa qəbizlik ortadan qalxmayacaq və bu da insan həyatının təhlükə altına salır. Bəs o zaman biz dedik ki, qəbizlik hansı hallarda, hansı xəstəliklərin nəticəsində yaranır və fərdiz oturur? Diagnostikası necə aparılır? Hansı diagnostik üsullardan söhbət gedir? Birinci növbədə, ilk növbədə bu anamnez sorğunun çox önəmi var. Yəni, xəstə şikayət nədən ibarətdir? Qəbizlik neçə günlükdür? Xəstənin qidalanması necədir? Yəni, deyək ki, qəbizlik ilk səbəblərdən biri normal insanda maye az qəbulu ilə əlaqədərdir. Yəni, suyun az miqdarda dədənə daxil olmasıdır. Bu da çox önəmli bir şeydir. Yəni, səbəb maye ilə əlaqəli olan bir qəbizlikdir, yoxsa bağırsaq uzanıbdır, yoxsa qalxana bənzər vəzidə problemi var, yoxsa metabolik bir problemi var xəstənin. Ona görə bu çox önəmli bir şeydir. Xəstələr çox hallarda deyirlər, mən çox meyvə istifadə etmirəm, mən duru yemək yemirəm, mən maye az qəbul edirəm, xüsusilə yay aylarında. Əlbəttə, bu insanlarda qəbizliyin olma ehtimalı, riski çox yüksəkdir. Səbəb də olur ki, insan işlədici təsir göstərən meyvəni qəbul etmir, yəni maye qəbul etmir sonunda. Maye sorulmur və qəbizlik daha önə çıxmış olur. Bu sorğudan sonra artıq təqribən qərara gəlinir ki, bəli, bu xəstəyə nəyi yoxlamalıyıq? Əgər zob problemi varsa, qəbizliyin ən böyük səbəblərindən biridir hormon olaraq. Biz tiroid qalxana bənzər vəzində yoxlayırıq, onun hormonal analizlərində aparırıq və nəticəyə gəlir ki, bəli, burada hər hansısa bir dəyişiklik var, deyək ki. Eyni zamanda mütləq qayda ultrasonografiya aparılmalıdır qarın boşluğunun. Bu bizə nə verəcəkdir? Qəbizliyin bir çox səbəblərindən də mədəaltı vəzi və öd kisəsinin birgə fəaliyyət göstərən orqanlar olduğu üçün normal fəaliyyətin pozulması. Yəni, öddə öd durğunluğu varsa, normal büzülmürsə, yığılmırsa və öd bağırsağa tökülüb qidanı həzmə uğratmırsa, bu insanlarda qəbizlik yaranacaqdır. Bunun üçün də bir ultrasəs müayinəsi aparılır və təqribi nəticəyə gəlinir. Yenə də dəqiq deyil, təqribi nəticəyə gəlinir ki, bəli, öd kisədə də problem vardır. Qəbizlikləri şifahi olaraq bölsək, həm diagnostik baxımından insanlar var ki, məsələn, bizim xəstələr var ki, ayda bir bayıra gedir. 30 gündən bir. Bunu biz normal insanlara desək, bəli, bunu normal insana desək, heç kəs inana bilmir bu rəqəmə. İnsan 15 gündən, 20 gündən bir, bir ayda bir bayıra gedə bilərmi? Bəli, var belə insanlar. Bu ən problemli qrup da bunlardır. Diagnostikası çətin qrup da bunlardır. Bu baxımdan var bir həftəyə qədər bayıra getməyən qrup sanki bir şifahi olaraq, bir də 7 gündən artıq bayıra getməyən bir qrupda. 7 gündən artıq bayıra getməyənlərdə artıq həkim ilk danışıqdan, ilk sözdən və həm də burada çox önəmli məsələ neçə ildir bu hadisənin baş verilməsi. İnsanlar var 10 ildir, 20 ildir bu halına yaşayırlar, insanlar var 5 aydır, 3 aydır bu halına yaşayırlar. Bəli, uzun müddət olduqda artıq bizim fikrimizə ilk gələn problem
bağırsağın genişlənməsi və uzanması problemidir. Yəni, diagnostikada ona görə yönəlməlidir. Bəli, bu baxımdan da bütün qəbizliyi olan xəstələrdə, xüsusilə 7 gündən artıq qəbizliyi olan insanlarda mütləq qaydada bağırsağın iriqografiyası müayinəsi aparılmalıdır. Müayinə nədən ibarətdir? İnsanların bir çoxu bilir, əhəng deyirik ki, xəstələr əhəng içsin, rengin vasitəsilə buna baxaq. Bu ağızdan verilir bu əhəngi içmə və tam diagnostik kriteri deyil, tam bizə informasiya verə bilmir, çünki bağırsaqlarda müəyyən hissəsi qalır, itir və aşağıya qədər tam düz bağırsaqa qədər çatmır. Ancaq iriqografiya nədir? Geriyə bağırsaqdan vurulur və rengin vasitəsilə baxılır. Bəli, bununla təyin olunur ki, bağırsaq uzanıb, yoxsa genişlənibmi? İlk öncə də bir də eyni zamanda onun hərəkəti təyin olunur. Bəzi hallarda ona tibb ədəbiyyatı da belə yazılır, təkər şinası, şina qədər böyüklükdə bir bağırsaq ilgəkləri görünür kontrastı vurduqda. Bu bizə çox kömək edir qəbizliyin təyinində. Ondan sonraki yerdə durur kolonoskopiya müayinəsi. Bildiyimiz endoskopik müayinədir. Bağırsağın daxil olunur, yenə də arxa düz bağırsaqdan təqribən 1,5 metr məsafə yoxlanılır. Bu bizə nə verəcəkdir? Sözsüz ki, qəbizlikdə bunun informasiyası iriqografiya qədər deyilir. Ancaq nə verir bizə? Bəzi hallarda bağırsağın divarından kənara çıxmalar, divertikul xəstəliyi deyirik biz buna. Bu hallarda da qəbizlik rast gəlinə bilər. Ən azı bunu tapmağa imkan verir. İkinci bir şey, bağırsaq divarını təyin etməyə imkan verir ki, nə var, divarda hansı dəyişikliklər var və uzantını bizə təyin edir. Bir də daha çox istifadə olunan bir üsul video defekografiya üsuludur. Yəni, rengin televizyon qurğu və normal 2D formatında olan video qoymaqla defekasiya bayra getmə axtının təyini. Bu, çox önəmli bir müayinə üsullarından biridir. Və bir də qadın qrup xəstələrdə, xüsusilə ağır doğuş keçirmiş qadınlarda, 100 kilolu övlad dünyaya gətirən qadınlarda düz bağırsağın orta və aşağı üçdə bir hissəsi sallanmaları qeyd olunur. Rektosele deyirik biz buna. Bu insanlarda da qəbizlik müşahidə olunur. Ancaq onlardakı qəbizlik bəzən səhifən bağırsağın yuxarı hissəsinin problemi olaraq düşünülür və bütün fikirlər oraya yönəldilir, müalicələr aparılır, effektə alınmır. Amma tam tərsi bu qadınlarda aşağı hissənin plastikası əməliyyatı, xüsusən əməliyyata ehtiyac olub, icra olunmalıdır ki, bu problemlər həll olsun. Diagnostika kompleks yanaşılmalıdır. Birini etdim, birini etmədim, olmaz yəni. Bütünlükdə bunların ən azı ikisi, üçü birlikdə istifadə edilir və diagnoz qoyulur ki, bu xəstədə qəbizlik vardır. Çox maraqlıdır ki, ikinci qrup xəstələr deyiniz, məsələn, bir həftədə daha çox müddət ərzində belə deyilir. Bir ay ərzində deyək ki, defekasiya aktı reallaşan pasiyentlərdən bəhs etdiniz. Onların qida qəbulu necə olur? O da belə aralıqlarla olur gec-gec, yoxsa o da normaldır? Yox, onlarda nə baş verir? Demək, bunlar artıq 1 ilin, 2 ilin prosesi deyil. Bu, 5 ildən artıq olan çoxlu hallarda olur. Artıq orqanizm öyrəşir. O xəstələr olduqca az qida qəbul edirlər birinci növbədə. İkinci bir məsələ. Sorulma yüksək olduğu üçün lorulca başa salsaq deyə bilərik ki, sanki o qəbul etdiyi qida hamısı qana sorulur, elə düşünək. Amma əslində nədir? Nəcis kütləsi o qədər ləngiyir ki, bağırsaqda, daimi toksin, zəhərli maddə ifraz edir. Bu insanlarda iştaha belə olmur, iştahası da az olur. Və gündə 3 dəfə yiyə bilirlər, bəli, mədə boşaldığı üçün aclıq hissi yaranır. Və aclıq hormonu ifraz olunur, aclıq istəyi olur. Ancaq onlar qida daxil olan kimi çox az miqdarda onlara doyma hissi yaranır. Niyə? Alt blokdur. Bütün yoğun bağırsaq nəcis kütləsi ilə doludur. Bu səbəblərdən ikisini Pərviz doktor, daha üçün hamısını dedi, ikisi çox önəmlidir, çox maraqlı gəldi. Megakolon dediyimiz yoğun bağırsağın genişlənməsi və dorifakolon dediyimiz uzanması. Hansı hallarda və hansı şəkildə, nə şəkildə baş verir? Gəlin, bu haqda da doktor sizdən məlumat alaq. Bayaqlar, mən qeyd elədim. Yəni, uzun müddət qəbizlikdən əziyyət çəkən xəstələrdə bağırsağın uzanması, o da nəyin nəticəsində? Nəcis kütlələrinin bağırsaqda uzun müddət yığılıb qalması və bu da onun ya uzanması və yaxud da qaz şəklində, qaz əmələ gətirərək genişlənməsinə səbəb olur. Burada əlavə ilgəklər görünür. Bəzən yəni iriqografiya müayinəsində, yəni rengin kontrast maddəni düz bağırsaqdan bağırsağa vurub onun şəklini çəkəndə biz görürük ki,
bağırsaqlar o qədər dirsəklər əmələ gətirirlər, o qədər yəni əlavə ilgəklər əmələ gətirirlər ki, o ilgəklər də istər-istəməz məcüz kütləsi onun içərisində hərəkət eləyərək dirsək əmələ gətirir və o keçiriciliyini ikincili olaraq bozur. Yəni, bir qədər ola bilsin əvvəldə stres faktoru nəticəsində və yaxud da digər faktorlar nəticəsində haradasa qəbizlik əmələ gəlib və bunu başlanğıc mərhələdə bir neçə gün ərzində müalicə edib əgər sağaltmaq mümkün idisə, bağırsaq uzandıqda burada artıq müalicə çox çətinləşir və bəzən həddindən artıq yəni, gecikmiş vəziyyətdə xəstələr gəlirlər ki, artıq burada əməliyyatdan başqa digər müalicə heç bir effekt vermir. Ona görə də bu xəstələr hökmən vaxtında müraciət eləməlidirlər. Yəni, bəzi xəstələr özünü müalicə ilə məşğul olmağa başlayırlar. Yəni, özünü müalicə nədir? Sena preparatları, sena otudur, onun çaylarıdır, sena diksin preparatıdır. Bunlar əslində 1-2-3 gün istifadə olunmaq məqsədi iləndir. Bu preparatlar müalicə məqsədi ilə deyil. Bunlar yalnız 2-3 gün istifadə olunur. Əgər qəbizlik varsa, müxtəlif səbəblərdən insanlarda, hər bir insanda ola bilsin ki, stres faktorunun nəticəsində vaxtı-vaxtında qidalanmamaq, yəni gündə bir dəfə, iki dəfə və yaxud da qida qəbulunun arasındakı məsafənin çox uzun olması, az mayenin qəbul olunması, bunlar hamısı qəbizliyə gətirib çıxarır. Və bunu müalicə eləmək üçün 2-3 gün o preparatlardan və yaxud da o çaydan içib, bağırsaq işləyir, onunla da dayanmaq lazımdır. Bəzi xəstələr uzun müddət, aylarla, illərlə bu preparatları qəbul eləyir və əməliyyat vaxtı biz qarnı açanda o cür xəstələrin, yəni bağırsağa baxan kimi bilmək olur ki, bu xəstə uzun müddət, hətta bəzən əvvəlcədən biz başqa xəstəliyə görə xəstəni əməliyyata götürürük və əməliyyat zamanı qarın boşluğu açılanda bağırsağa biz baxarkən dərhal görürük ki, bu bağırsaq, yəni bu xəstə uzun müddət sena preparatlarından qəbul edib, uzun müddət sena yarpağını, ya çaylarını içib və əməliyyatdan sonra da soruşanda o boynuna alır ki, bəli, uzun müddət qəbul edirəm. Nə baş verir? Bağırsaq nazilir, yarpaq kimi, yəni vərəq kimi, dəftər vərəqi kimi, yəni o dərəcədə nazilir və demək olar ki, tonusu olmur. Yəni bağırsağın yığılma qabiliyyəti tamamilə itir. Əzələ bağırsağın divarı bilirik ki, selikli qişa, selik 6 təbəqə əzələ və siroz təbəqədən ibarətdir. Burada əzələ təbəqəsi qəbizliyə əmələ gələndə başlanğıc mərhələlərdə artır, güclənir, qalınlaşır. Sonra isə o qədər o işləyir və effektsiz işləyir ki, yəni qova bilmir, bağırsağı boşalda bilmir. Artıq bu yarpaqlardan da, yəni sena preparatlarından istifadə edəndən sonra da o dərəcədə nazilir. Demək olar ki, əzələ təbəqəsi bu xəstələrdə olmur. Yəni, o dərəcədə... Biz bu mesajı biraz daha dəqiqləşdirək. Mən buradan vurulamaq istəyirəm ki, qətiyyən öz başınıza hər hansı bir vasitə ilə qəbizliyi aradan qaldırın deməyin evinizdə. Yəni, qeyri-peşəkar yanaşmana söhbət gedir burada. Həkimlər onun üçün var. Tədris cərrahi klinikası bunun üçün mövcuddur. Hər növ, ümumiyyətlə, söhbət sadəcə qəbizlikdən getmir. Hər hansı bir problem olduğu zaman mütləq peşəkara müraciət etmək lazımdır. Gedib hər hansı bir aptekdən o və ya bu dəmləmələri, bilmirəm, hər hansı bir vasitələri alıb, hətta dərman preparatlarını alıb öz başınıza qəbul etməyiniz əks göstərişdir, qətiyyən yol verilməzdir. Bu mesajı biz buradan vermiş olduq. Təbii ki, söhbətimiz davam edəcək, suallarımız da var, suallar mənə gəldi çatdı, onlar səslənəcək, amma qısa aradan sonra bizimlə qaldı. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin və xanımı Mehriban Əliyevanın iştirakı ilə açılmış Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası 2013-cü ilin sonlarına fəaliyyətə başlayıb. Ümumi ərazisi 45 min kvadrat metr olan 13 mərtəbəli klinikada 18 kafedra, 24 şöbə fəaliyyət göstərir. Klinika dünyanın məşhur tibbi şirkətləri tərəfindən istehsal olunan ən son model tibbi avadanlıq, cihaz və ləvazimatlarla təchiz edilib. Bu möhtəşəm kompleksdə 8 əməliyyatxana, 500 çarpaylıq müxtəlif profilli stasionar şöbələr fəaliyyət göstərir. Eyni zamanda bütün növ ənənəvi, endoskopik, laparoskopik, mikroskopik və az invaziv əməliyyatlar uğurla icra olunur. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında bütün müayinə və müalicələr mütəxəssislərin keçirdiyi məşvərət konsiliumları vasitəsilə təyin olunur. Tibbin bütün sahələri üzrə keyfiyyətli və güvənli xidmət məhz burada göstərilir. Biz sağlam sabahlar naminə çalışırıq.
Bəli, biz sağlam sabahlar naminə çalışırıq. Azərbaycan Tibb deyən Azərbaycan Tibb Universitetinin tədrisçiləri klinikasının rəhbərliyinə öz minnətdarlığımızı bildiririk və təbii ki, kollektivinə uğurlar arzu edir işlərində. Möhtəşəm işləri hər bir zaman göz önündədirlər. Çünki Azərbaycan cərrahiyyəsinin inkişafı tarixində ilklərə imza atmış Qafqazın ən böyük klinikasından söhbət gedir. Bunu deməyə əsas verən faktlar var. Faktlar ondan ibarətdir ki, ümumilikdə 45 bin kvadrat metr sahəni əhatə edir, 500 çarpayılıq, 18 kafedra, 18 əməlixana və 24 şöbədən ibarətdir. Həftə içi 5 gündən bir, belə deyək, həkimlərin bura gəlməsi, məsələn, bu klinikadan gəlməsi, müəyyən mövzuların müzakirəsi zamanı ortaya çıxan cərrahi əməliyyat taktikalarına diqqət yetirsən, görəcəksiniz ki, heç də xarici ölkələrə getməyə, üst tutmağa ehtiyac yoxdur. Məsələn, tədris cərrahi klinikasına müraciət edə bilərsiniz. Çünki tam olaraq cərrahi sahəsini bütöv bir vəhdət olaraq əhatə edib və əməliyyatları ilə, mütəxəssisləri ilə peşəkar kadrlar və tibbi təşkilatla göz öndədir. Bu isə Azərbaycan səhiyyəsini, dünya səhiyyəsini inteqrasiya edən xüsusiyyətlərdən biridir. Bu da məsələ tədris cərrahi klinikasının simasında özünü göstərmişdir. Biz söhbətimizi davam edirik və xüsusilə mövzumuz gəldi, dayandı bağırsaq keçməzliyinə. Bağırsaq keçməzliyi haqqında məlumat ümumiyyətlə verək ki, bu necə yaranır, birincili mi yaranır, anından gəlməmi, genetik yatqınlıq mı var buna, ikincili olaraq nəyinsə səbəbi olaraq mı meydana gəlir və hansı formalarını siz, təbii ki, biz burada uşaq cərrahları gəldiyi zamanda bu mövzunu əhatə etmişdik. Demək ki, anından gəlmə xüsusiyyətləri var. Amma mən istəyərdim ki, xüsusilə də sizə müraciət olunan pasiyentlər içərisində bağırsaq keçməzliyi olarsa, xüsusilə də bağırsaq keçməzliyi demişkən, bunun nəticəsində qəbizliklə müraciət edərkən, öncə bağırsaq keçməzliyi, sonra isə qəbizliyin müalicəsində hansı məlumatlar bizə çatacaq. Buyurun. Bu bağırsaq keçməzliyi mövzuya uyğun olaraq, yəni qəbizlik özü bağırsaq keçməzliyinin bir növüdür. Bunu da unutmamaq lazımdır. Yəni bağırsaq keçməzliyi ola bilər kəskin formada olsun, var xroniki formada olsun. Yəni tam tutulmayla, tam kəskin formada olur. İnsan bu xəstə bayra gedə bilmir və burada tədricən qaranda köpmə, şişkinlik, ağrı və bunların ardınca da qusmalar baş verir. Yəni orada bir blok var, bir səbəb var. Nədir səbəb? Uşaq cərrahiyyəsi tam fərqlidir. Uşaqlarda bu anadan gəlmə və bir çox səbəblər sıralamada fərqli durur. Daha çox yaşlılarda necə durur bu? Yaşlı əhalidə burada ola bilər kəskin bağırsaq keçməzliyi zövbət gedirsə, şiş ola bilər. Tölənmə, şiş, bu xoş xəstəlik də ola bilər, bəd xəstəlik də ola bilər. Sonraki yerdə durur kaprostaz, yəni nəcisin, nəcis kütləsinin həmin hissədə qalması və su hissəsinin daha da sorulması və nəticədə kəskin bağırsaq keçirməzliyi yaratması. Bağırsağın ilgəklərinin, o hissələrinin burulması ola bilər, bir-birinə dolaşması ola bilər. Bir də bağırsağın ilgəklərinin bir-birinin daxilinə girməsi, buna invaginasiya deyirik, bu üsullarla baş verə bilər. Xüsusən yaşlı qrupda da ola bilər bağırsaq damarlarında bir problem, tromboz, bağırsağa gələn arteriyalarda tromboz və yaxud da venalarda tromboflebit olduqda bağırsaq keçirməzliyinin kəskin forması meydana çıxır. Xroniki bağırsaq keçirməzliyi isə dediyimiz, bəli, daha çox qəbizlikdir bunların içərisində. İkinci bir məsələ, deyək bir şiş var, törəmə var, ancaq hələ tam inkişaf etməyibdir, tam böyüməyibdir, bağırsağın mənfəzini tam daraltmayıbdir. Xroniki olur bu xəstələrdə, yəni bayraq getmək çətinləşir, amma tam tutulmur. İkinci bir məsələ, qadınlarda çox olur, şaxlıqda fibromatoz dəyişikliklər, fibromiyoması olur böyük ölçüdə, şaxlıq başlayır bağırsağın həmin hissəsini sıxmağa və bu qadınlarda qəbizlik olur. Onlar bəzən gəlirlər, bizə müraciət edirlər ki, məndə qəbizlik var, bilirdi, biz müayənə edirik, görür, böyük ölçüdə bir fibromiyoma var. Artıq burada o qadın, deyək ki, əməliyyat yolu ilə yalnız bu müalicə aparılır. Yenə də kəskin formalı olan qəbizliklərdə də ilk dövrdə çalışırıq dərman bağırsaq keçirməzliyinə, dərman müalicəsinin aparılmasına. Bəzən imalələr vasitəsilə, bağırsağın yulması vasitəsilə bağırsaqlar açılır. Açılmadıqda artıq cərrahi əməliyyat icra olunur. Kroniki qəbizliklərdə isə taktika daha çox müalicə yönü seçilir. Yəni, müalicə ilə biz bağırsağın keçiriciliyini bərpa edək, müalicə ilə nəcis kütləsini oradan xaric edək, yumaqla və yaxud da bağırsağı hərəkət etdirən dərmanların verilməsi ilə.
Ha, bunlar effekt vermədikdə və uzun müddətli qəbizlik davam etdikdə və artıq xroniki qəbizliklərdə, xroniki keçməzliklərdə, o cümlədən qəbizliklərdə artıq cərrahi müalicə üsullarına üz tutur. Və hansı cərrahi müalicə üsuluna söhbət gedir və nə ilə nəticələnir? Cərrahi müalicə üsulu çox önəmlidir bağırsağın uzanması, buna deyilən doliko kolon. Və genişlənməsi, mega kolon anlayışları ilə tibb ədəbiyyatda məlumdur. Yalnız bunlarda cərrahi əməliyyat icra olunur. Yəni, xroniki qəbizlikli, xroniki keçməzlikli şəxslərdə. Nədən ibarətdir əməliyyat? Bağırsağın uzanmış hissəsinin cərrahi əməliyyat yolu ilə çıxarılması. Əməliyyatın hədəfi bundan ibarətdir. Ancaq çox önəmli bir məsələ nədir? O uzanmış hissədən 1 cm, 2 cm belə həmin normal çıxarılmazsa, bu əməliyyatın heç bir effekti olmaz. Yəni, bizim deyək ki, ortalama bir ay ərzində bəzən 10, 20, 30-a qədər şöbə olaraq götürən bu əməliyyatlardan icra olunur. Bu xəstələrin 95%-ində 10 gündən artıq qəbizliyi olan insanlardır. Yəni, 10 gündən artıq bayra getmirlər bunlar. 10 gündə bir gedirlər. Hətta imalələrlə, dərmanla belə 6-7 gündən bir bayra gedirlər. İllərləndir bu qəbizliyə qarşı müalicə alınan qrup xəstələrdir. Və bunlarda effekt vermədikdə artıq bağırsağın həmin hissəsi kəsilib götürülür. Daha doğrusu, tibbi terminologiya götürdükdə yoğun bağırsağın çox böyük hissəsi kəsilib götürülür və bir əməliyyatla da digər hissələr bir-birinə calaşdırılır. Anastomoz deyirik buna. Bununla da bu məsələ bitmiş olur. İnanırım ki, sizi bu xəstələrdə sosial həyata çox böyük təsir edir. Niyə? Bu xəstələrin ən böyük düşüncəsi bayra getmək. Bunun başqa həyatda düşüncəsi demək olar ki, olmur. Çünki bunlar daim komplekslərdir, iş şəraitində, evdə və digər illərdə bayra getirmək probleminlə əlaqədar. Əməliyyatdan sonra artıq bunlar ilk günlərdə, xüsusilə gündə 2-3 dəfə yeni orqanizmdə yeni bir bağırsaq fəaliyyəti yarandığı üçün 2-3 dəfə sutqada bayra gedirlər. Bununla bunların sevincinə səbəb oldu. Yəni, cərrahi əməliyyat megadoliko kolonlarda konkret olaraq bundan ibarətdir. Var kəskin bağırsaq keçməzliyi, bu çox da mövzumuza uyğun gəlmədiyi üçün detalına girmirəm. Bu başqadır. Burada şişdirsə şişi götürülürük, uşaqlıqdan inkişaf edən bir törəməlisə o da götürülənir və keçiriciliyi bərpa olunur. Yeri gəlmişkən bizim suallarımız var, tamaşaçılarımız suallarını göndəriblər, o sualları da araya salıb, mütləq səsləndirmək lazımdır. Çünki söz verdik və əsas da mahiyyət tamaşaçılarımızın fikirlərini əhatə etməkdir, fayda görsünlər, vaxtında müraciət etmək lazımdır. O yüzdən biz əslində suallarınızı istəyirik səslənsin burada. Siz də bundan nəticə çıxardı, vaxtında müraciət etməlisiniz. Zemfirə xanım adında bir tamaşaçımız Bakı şəhərindən zəng edib, sual bundan ibarətdir. Ümumiyyətlə, 68 yaşında bir tamaşaçımızdan söhbət gedir. Qəbizlikdən əziyyət çəkir. Tam mövzumuza uyğundur. 3-4 gündən bir defekasiya aktı reallaşır və həkimlər bunu təbii ki, yaşla əlaqələndiriblər. Biz 3-4 gün dedikdə biraz sərhəddə qalır sanki qəbizlik varmı, yoxmu deyə. Yaşla əlaqəli ola bilərmi, düzgündürmü bu məsələ? Tamamilə düzgündür. Yəni, yalnız yaşa bağlamırıq sözsüz ki, ancaq insan yaşlandıqca və yaşlı qrup insanlarda qəbizliyin ehtimalı çox yüksəkdir. Bunun da səbəbi daha çox insan yaşlandıqca hərəkətdə olan məhdudiyyətlə əlaqəlidir. Yəni, bu insanların hərəkətləri gənc olduqları dövrdəki qədər hərəkətli olmurlar. Bu da çox önəmli səbəblərdən biridir. Bəli, yaşlı insanlarda qəbizlik çox rast gəlir. Ancaq buna biz necə yanaşaq? Bu məsələn ikinci bir tərəfindir. Nədir bunun səbəbi? Bəli, yaşlı insanlarda səbəbi təyin etmək orta yaşlılardan çox çətindir. Niyə? Orta yaşlı qrup gəldikdə biz fikirləşirik ki, burada bağırsaq uzanması və digər səbəblər artıq məlumdur, rahat tapılır. Amma yaşlı insanlarda yaş faktoru, hərəkətsizlik faktoru, tiroid funksiyonlarında olan dəyişiklik, bağırsağın fəaliyyətində olan uzanma bunlar da nəzərə alınmalıdır. Xanında necə olmalıdır? 3-4 sutqa qəbizlik sözsüz ki, əməliyyatlıq deyil. Bu yalnız konsept dərman müalicəsi ilə və yaxud da pəhrizlə, dieta ilə müalicə olunacaq bir qəbizlikdir. Ancaq, bir çox üzrün bir nüans var ortada.
Sualda yazılır ki, işlədici dərman preparatlarını istifadə edir. Mən başa düşmədim. İşlədici dərman preparatı istifadə edərək 3-4 gündən bir defekans aktı reallaşır, yoxsa siz işlədici, yəni sual dəqiqləşdi, onları işlədici dərman preparatlarını qəbul etməsə, ümumiyyətlə defekans aktı reallaşmış. Aynen, aynen. Burada ciddi bir problem var. Xanım iliqografiya müayinəsi olunmalıdır, bağırsağın uzunluğu təyin olunmalıdır. Eyni zamanda qarın boşluğunun və ginekoloji orqanların mütləq ultrasonografiyası aparılmalıdır ki, kənardan bir sıxan səbəb varmı, yoxmu, o da araşdırıldıqdan sonra, digər səbəb də tam araşdırıldıqdan sonra yox cavabı alındıqdan sonra, bəli, artıq uzanma və genişlənmə üzərində qalınır ki, çox güman ki, əməliyyat lazım olur bu hallarda. Ola bilər, bəli. Və xüsusilə də peristaltika məsələsi də çox önəmlidir. Bəli. Yəni, belə deyək, fiziyoloji nöqtəyi nəzərin götürdükdə hansı qüsur meydana gələ bilər? Dedik ki, az maye qəbulu nəcis kütləsindəki quruluğu təmin edir. Nəticə itibarilə də defekasiya aktının reallaşmasında problemlər meydana gəlir. Bu bir ikinci peristaltika, yəni o nəcis kütləsini xaric edən bir sistem var. Bağırsaqların hərəkəti var, o peristaltikada problemlər meydana gəlməsi də yaşa bağlı da ola bilər və s. və s. Növbəti sualımızı siz səsləndirin, cavabını xaric edirəm. Səriyyə xanım Bakı şəhərindən zəng edir. 6 yaşlı qızı var, hər şeydən onda qəbizlik yaranır və ağartı məhsulları, yəni süd məhsulları probiotik olaraq düşünür hər halda. Çox veririk ki, bəlkə həzmə kömək edir, amma nəticə yoxdur. Bunun nə ola biləcəyi maraqlıdır. Nə ola biləcəyi deyək, qəbizlikdir təbii ki, amma yaradan səbəbin nə olduğunu maraqlanırlar. Buyurun. 6 yaş olduğuna görə daha yaxşı olar ki, uşaq həkiminə müraciət eləsin, uşaq cərrahlarına da müraciət edə bilərlər. Burada müayinədən keçməlidir bu uşaq, yəni ki, tam müayinə olunmalıdır və o qəbizliyi yaradan səbəb aşkar olunmalıdır və yəni, hökmən deyil ki, o süd məhsulları bəzi insanlarda ishal yarada bilir, yəni ki, elə adam var ki, süd və ağartı məhsullarından istifadə edir kimi onlarda ishal əmələ gəlir, bəzi insanlarda isə əksinə olaraq, yəni bu ferment baxımından da asılıdır. Yəni, bağırsaqlarda ifraz olunan fermentin və mədəaltı və şirəsinin ifraz elədiyi fermentin miqdarı və onlarda olan dəyişiklik. Bəzi qida məhsulları müxtəlif insanlara müxtəlif cür təsir göstərə bilərlər. Misal üçün, süd məhsullarını götürək. Sonra nar, biz bilirik ki, nar özü yəni, büzücü qabiliyyətə malikdir və qəbizlik yaratmalıdır. Amma elə insan var ki... Çox maraqlıdır ki, narın şirəsi qəbizlik yaradır, dənəsi toxumu, yəni, peristaltikanı artırır. O yüzden narın şirəsini çəkib içmək qətiyyən olmaz. Hələ də qalsın uşaqlara. Az sonra bir sual var, onu səsləndirəcəm. Buyurun. Yəni, belə qida məhsulları çoxdur, yəni çox onlarla belə qida məhsullarını demək olar ki, bunlar müxtəlif fikir insanlara müxtəlif fikir təsir göstərir. Ona görə onları da, onlar özləri yəni qidanı qəbul elədikdə bu, müəyyən eləməlidirlər bunun bağırsaqlarını nə işdədir, nə ona qəbizlik verir. Və yaxşı olar ki, o müayinələrdən keçsin, yəni o səbəbi olmalıdır. 6 yaşında uşaq qəbizlikdən əziyyət çəkməməlidir. Nəinki 6 yaşlı uşaq, anadan gəlmə bir qəbizlik var. Yaş yarım, Emin bəyin sualı səsləndir. Yaş yarımlı bir uşaqdan söhbət gedir. Anada olduğu gündən etibarən qəbizlik problemi var. Ana südü qəbul edəndə də əlavə qidaları keçdikdən sonra da yenə də bu problem aktuallığını daşıyır. Və xüsusilə də qeyd etmək istəyir ki, arada bir nəcislə qan izləri də görünür. Bu məsələ də var ortada. Mən hər halda uşaq cərrahiyyəsinə, Azərbaycan Tibb Universiteti Cərrahi Klinikası uşaq cərrahiyyə şöbəsi var. Buyurun, müraciət edin. Anadan gəlmə problemdirsə, hər halda bu orada araşdırılır və ətraflı məlumat sizə veriləcək. Nə qədər çox gözləsəniz, bir o qədər zərər etmiş olacaqsınız ki, bu da övladınızın həyatında, körpənizin həyatında ciddi risk faktoru daşımaqdadır. Bu haqda Pərviz doktor vurğuladı ki, yəni bir ayda bir dəfə defekasiya haqqına çıxan insanlar bunu həyat normativi olaraq qəbul edirlər. Əslində, bu belə olmalı deyil, çünki nə vaxta qədər bu belə olacaq, onun qeydiyyatını siz aparmırsınız. Belə. Biz sonda, mən istəyərdim ki, belə deyək, bir dəqiqə ərzində təxminən çox az bir zamanımız qalıbdır.
profilaktikadan danışaq, qəbizlikdə qidalanmanın rolundan danışaq və məsləhətlərimizi edin. Buyurun. Profilaktikadan nə ibarətdir? İlk növbədə bol su qəbulu. Yəni bol dediyimiz insanın rasionuna uyğun təyin olunan suyun miqdarı hər gün adekvat ödənməlidir. İkinci bir məsələ aktiv həyat tərzi. Yəni bu insanlar hərəkətli olmalıdırlar, pasivliqəti olmaz, hətta idman, fitness, hər şey daxil olmaqla aktiv hərəkətli olmalıdır. Üçüncü bir məsələ xüsusilə arıqlama üçün istifadə olunan dərmanlar. Bunlar qəbizliyi birbaşa yaradan səbəblərdir. Bu dərmanların istifadəsində kəskin məhdudiyyət qoyulmalıdır, xüsusilə silik qovucular, arıqlama üçün istifadə olunur geniş miqdarda və yaxud da işlədicilər istifadə olunur ki, bu işlədicilər asıllıq yaradır insanda gələcəkdə və xəstə ola bilsin yalandan bir 5-10 kg arıqlayır, amma sonra qəbizlik problemi ilə ömürlük yaşayır. Bu çox önəmli məsələdir. Qida rasionu ən önəmli məsələlərdən biridir. Uzun müddət protein qəbulu qəbizlik yaradan bir səbəblərdəndir. Ən öndə yəni deyək ki, ətin uzun müddət istifadəsi. Ət normaldır, hər bir insana lazımdır, mütləq qaydada, ancaq normasında deyək ki. Yəni, və karbohidratın uzun müddət qəbulu, unlu qidaların qəbulu qəbizlik yaradan səbəblərdir. Bunun profilaktikası üçün nə etmək lazımdır? Meyvə çox istifadə etmək, meyvələrdən nar məhdudiyyət olmaqla meyvə istifadəsi aktiv olmalıdır. İkincisi, işlədici meyvələr, əncir və yavalı bu sahədə çox tövsiyə olunur, istər xəstələrə, istər insanlara. Su qəbulun vaxtında olması bəli. Və fiziki aktivlik hər halda. Bəli, bəli. Təşəkkür edirik minnətdarıq gəldiyiniz üçün. İnşallah bənzər mövzularla növbəti proqramlarımızda bir daha görüşmək fürsətimiz olacaq və biz mövzumuzu təbii ki o şəkildə də davam edəcəyik. Uğurlar arzu edirik sizlərə işlərinizdə. Biz səs tamaşaçılarımız davam edirik. Bəli. Biz qəbizlik haqqında söhbətimizi yekunlaşdırdıq və sıra gəldi çatdı mövsümün problem saydığımız gün vurmaya. Gün vurma haqqında söhbət nədən gedəcək, nəyi bilirik, nəyi bilmirik. Mən öncə ətraflı məlumat verməzdən qabaq istəyərdim, bax burada gənclərimiz desin ki, gün vurma dedikdə hər bir insan bilir də gün vurma. Yəni günəş altında oturursunuz, sonra müəyyən problemlər yaranır. İnsanların fikri də müxtəlifdir. Doğru ola da bilər, olmaya da bilər, müəyyən əlamətlər qarışdırıla da bilər və s. Həqiqətən gün vurma dedikdə söhbət nədən gedir? Bax, o xanıma yaxınlaşacağım, sualının cavabını ondan istəyim. Buyurun, siz mikrofonu tutun və gün vurma dedikdə ağlınıza nə gəlir? Buyurun. Gün vurma dedikdə çox günün altında gəzəndə, yəni baş gicəllənmə, ürək bulanma, yəni bu kimi şeylər ağla gəlir. Başqa fikir olan varmı? Başqa fikir olan yox. Təxminən eyni, bənzər fikirləri insanlar səsləndirirlər. Biz də gün vurma haqqında gəlin bir sujetimizi dinləyək, görək söhbət nədən gedir. Və ən əsası çox vacibdir. Niyə yayda vacibdir mövzu? Gün vuran insana necə yardım etmək olar, onu burada biz müzakirə edəcəyik. Günəşin zəhərli ultrabənövşəyi şüaları insan orqanizminə zərər verən amillərdəndir. Dəniz kənarında, günəş altında çox vaxt keçirən insanlarda gün vurma qaçılmaz ola bilər. Təkcə bu ilin iyun ayında artıq 9 gün vurma ilə bağlı müraciət olunub. Günəş vurması isti hava şəraitində gün altında çox qalanlarda müşahidə edilən yay xəstəliyidir. Gün vurma xarici istilik amillərinin təsiri nəticəsində orqanizmdə yaranmış patoloji vəziyyətdir. Gün vurma hadisəsi günəş şüalarının xeyli müddət başın açıq nahiyələrinə təsiri nəticəsində baş verir. Bu, özünü beyində qanın artması və qan dövranının pozulması ilə biruzə verir. Gün vurma halları əsasən və daha çox 5 yaşdan aşağı, 65 yaşdan yuxarı insanlarda, xərçəng, şəkər xəstələri, təzyiq və böyrəkləri ilə bağlı problemi olan insanlarda, düzgün qidalanmayan və yanlış pəhriz saxlayanlarda, psixoloji problemi olanlarda və hamilə qadınlarda təsadüf edilir. Yüngül, orta, ağır dərəcəli olmaqla gün vurma 3 yerə ayrılır.
olur. Yüngül dərəcəli gün vurma zamanı, ürək bulanma, göz bəbəklərinin genişlənməsi, təngi nəfəslik, nəbzin sürətlənməsi, baş ağrıları müşahidə edilir. Orta dərəcəli gün vurmada isə kəskin baş ağrıları, qusma, qulağın batması, son dərəcə halsızlıq, temperaturun artması, huş itirmə halları müşahidə olunur. Gün vurmanın ağır forması hətta ölümlə nəticələnə bilər. Kəskin halsızlıq, bədən temperaturunun 40 dərəcədən yuxarı qalxması, nəcis və sidiyin qeyri-iradi şəkildə xarici olması, qara basmaların gözə görünməsi, koma, gün vurmanın ağır formasının əlamətlərindəndir. İsti vurma və gün vurma halları havanın temperaturunun müsbət 37 selsidən yüksək olduğu hallarda baş verir. Gün vurmadan qorunmaq üçün günəşli havada baş örtüyü olmadan gəzmək məsləhət görülmür. Baş örtüyü də açıq rəngli materialdan olmalıdır ki, günəş şüasını az qəbul etsin. Çalışın ki, saat 12 ilə 16 arası günün altına çıxmayasınız. Bəs gün vuran insana ilk tibbi yardım necə olmalıdır? Bu barədə Salon Olaq Verilişinin aparıcısı Rasim Məhərəmovdan eşidək. Bəli, sizdən eşitmək məndən demək. Söhbət ondan gedir ki, belə deyək, gün vurmanın əlamətləri dedikdə kifayət qədər ciddi əlamətlərdən söhbət getdi. İnsan onun fərqinə varmaya bilməz. Əslində, zəiflik, təngi nəfəslik, ürək döyüntülərinin olması və s. kimi hallar. Yəni, xüsusilə də altda yatan hər hansı bir xəstəlik varsa, o zaman problem daha da şiddətli şəkildə özünü göstərmiş olur. Təngi nəfəslik, temperaturun hətta, belə deyək, 40 dərəcə selsiyə qədər yüksəlməsi, ağır hallarda qıc olmaların olması və bayılmanın meydana gəlməsi kimi hallarla özünü göstərə bilir. Bəs o zaman birinci profilaktikası nədən ibarətdir, sonra isə nə yardım edə bilər? Profilaktik ondan ibarətdir ki, gün vurma məsələsində birinci saat 11 ilə, yəni səhər saat 11 ilə, axşam tərəfi, axşam çağı deyirlər bunlardan, axşam çağı saat, deyək ki, 4-ə qədər, bax, bu 11-4 arasındakı zaman ərzində günəşin altına çıxmamaq. Birinci məsləhət budur. İkinci məsləhət isə günəşin altına çıxdığınız zaman mütləq bir geyiminiz və başınızdakı papağa diqqət edəcəksiniz. Onun rəngindən söhbət gedir. Tünt rəngli, tünt göy və tünt qara rəngli geyimlər günəşin ultra bənövşəyi şualarını özünə götürür. Və nəticədə biz belə deyək, gün vurmadan müəyyən qədər yayılmış oluruq. Və ya tam tərsinə düm ağ rəngdə geyinmək ultra bənövşəyi şuaları yayındırır. Hər iki halda üzümüzdən, dərimizdən yayındırmaq funksiyasını daşıyır və bu hallarda biz xüsusilə də gün vurmadan qoruna bilirik. Ən gözəl halda isə təbii ki, müəyyən hallarda su, adi su, maye qəbulundan söhbət gedir. Çünki gün vurma bilirik ki, beyin qan dövrənin pozulması ilə nəticələnən və xüsusilə də dehidratasiya, yəni qan plazmasındakı mayenin azalması ilə özünü göstərən bir problemdir və maye azlığı nə deməkdir? Biz sadəcə maye qəbul edəcəyik. İstəyərdim ki, bir gənc oğlan var burada, şagirdlərdən biri, yaxınlaşın bizə bura. Burada sanki təxminən, belə deyək, gün vuran bir insanda nə yardım göstərmək olur? Ehtiyat duraq oradan. Salam, özümüzü təqdim edirik öncə. Ceyhun. Ceyhun, çox sadə və lokanik. Orada zəhmət olmasa əyləşirik. Və biz deyək ki, bizim Ceyhunu gün vurubdur. Gün vuranda başımızı qoyuruq bu tərəfə və sakit bir vəziyyətdə gün vurmuş bir insanda hansı yardım göstərə bilərik? Birinci dedik ki, ən başlıcası, təbii ki, bu insan maye qəbul etməyən insandır, deyilmi? Maye qəbul etmir və gün vurması var. Saat 12-də 1-də çimərliyə gəlibdir və hər hansı kölgədə başının üstündə yoxdur. Belə olan halda maye itkisindən xüsusilə də, bax, belə arıq insanlarda bu daha çox hallarda rast gəlir əslində. Bax, bu mayenin öncə, yoxlayaq ki, cəhvin ağzı bağlıdır ya yox, çünki üstümüzü başımızı sulamayaq sonra biz burada. Öncə, təbii ki, biz suyla, deyək ki, dəliklər varsa, mütləq biz həmin insanın üzünə və bədənin açıq nahiyyələrinə su vuracaq. Birinci məsələ budur. İkinci, təbii ki, həmin hər hansı bir parçanı götürüb, isladıb, isladdıqdan sonra başımızı arxaya qoyuruq, mütləq parçanı islanmış vəziyyətdə həmin insanın alnına və təbii ki, boynun arxa tərəfinə reseptorları qıcıqlandırmaq məqsədi ilə qoyuruq. Bu ikinci bir məsələ.
Üçüncü məsələ isə hər bir insanın evində hər halda buz var. Olmasa əgər aptekələrdə ümumiyyətlə çimərlik mövsümündə gün əşinə altından çıxanda götürmək lazımdır. Hər hansı bir buz paketlərin içərisində xüsusi olaraq satılır, götürüb. Olmasa soyuq buz kimi çox soyuq bir su da ola bilər bunun içində, hər hansı maye da ola bilər. Onu nə edirik pasiyentin? İri damarların olduğu yerə, mövcud olduğu yerə sadəcə qoyuruq. Bu birinci insanın boynudur. Bu şəkildə qoyub, başını bu şəkildə əyirik. Bu bir. İkinci insanın qoltuğunun altı nahiyəsidir. Üçüncü isə qasıq nahiyəsidir. Sadəcə bu şəkildə durması lazımdır burada. Bu hallarda isə, Ceyhun, çox kömək oldun bizə. Təşəkkür edirik sizə, minnətdarıq. Yerinizə siz əyləşə bilərsiniz. Bir alqışlar gəlsin cəsarətlə görəsində Ceyhuna. Bu hallarda isə biz gün vurmadan əziyyət çəkmiş bir insanın həyatını xilas edə bilərik. Amma təbii ki, həkimə qədər ki, təcili təxirə salınmaz tibbi yardımdan söhbət gedir. Bu hallarda biz insanın birinci maye qəbulunu bərpa edə biliriksə, əgər bayılmış vəziyyətdədirsə, dediyimiz kimi təmiz hava, bir daha təkrar edeyim, kölgənin olması, halları soyuğun iri damarlar nahiyəsinə qoyulması məsələsi, xəstənin dərisinin ümumiyyətlə soyuq su ilə batırıb sonra silinməsi mütləq dəri sahəsinin buxarlanmasına gətirib çıxardır. Oradakı hissə havanın buxarlanması və hipertermiyadan canlı pasiyentin qurtarmamız çox vacib şərtdir. Belə olan hallarda biz problemi ortadan qaldırırıq. Təbii ki, həkimlər gəldikdən sonra həmin mayeni sadəcə maye çatmır deyiriksə, vena daxili verəcəklər ki, bu da pasiyentin tamamilə özünə gəlməsinə, belə deyək də, yaxşılaşmasına kömək edəcək. Əgər altda yatan hər hansı xəstəlik varsa, o zaman nə edə bilərik biz? Altda yatan xəstəlik varsa, o zaman işimiz bir qədər dəyişir. Yəni, belə deyək, ürək xəstəliyi var. Necə deyərlər, hər zaman deyirlər ki, müəyyən ürək xəstələri, ümumiyyətlə, hava şəraitinə görə müəyyən həssasiyyəti olan insanlar bayıra çıxmasınlar bu saatlarda. Bax, bu söhbət ondan gedir. Altda yatan xəstəlik varsa kəskinləşəcək və o zaman bu hallar kömək etməyəcək. Çünki qabarıq şikayətlər insanın həyatının itirilməsinə gətirib çıxarda bilər. Necə deyərlər ki, xoşbəxt bir həyatı yaşamaq üçün birinci növbədə sağlam həyatın qədrini bilmək lazımdır. Sağlam olmaq üçün bizə baxın, gəlin bir yerdə sağlam olaq. Hələlik. Aşırı dərəcədə glukozanın toplaması nəticəsində, şəkər toplaması nəticəsində. Ona görə də o zaman gözlərimizdə, o zaman bizim böyrəklərimizdə, renal sistemində və o zaman təbii ki, damarlarımızdakı problemlər özünü göstərə bilir. Şəkər xəstəliyinin ağırlaşması dedikdə, məsələ bunlardan söhbət gedir. Gəlin biz, təbii ki, nədən bəhs etdiyimizi burada anlayaq. Birinci, biz deyək ki, bir hüceyə normativdən, normada bu şəkildə baş verir. Bir hüceyrə şəkli burada çəkirəm, yumruq. Bir hüceyrədir. Və hüceyrənin kənarından təbii ki, keçən bir damardan söhbət geçsin. Və bu şəkildə qanın axımı, deyək ki, bir istiqamətdədir. Aşağıdan yuxarıya doğru qan axır. Və tərkibində biz qidanı qəbul etdik. Qida qəbul olduqdan sonra glukoza, bəsli şəkər dedik ki, bağırsaqdan keçdi qana. Və o glukozanı mən burada kiçik nöqtələr şəkildə göstərmək istəyirəm. Glukoza, təbii ki, məqsəd niyə burada qanın içindədir? Bu hüceyrənin içində girməlidir. Amma gəlin görək, hüceyrənin içində sadə şəkildə glukoza daxil ola bilirmi? Daxil ola bilmir. Onun üçün mütləq mədaltı vəzin insulin dediyimiz hormonu qana atılır. Və insulin hormonları, deyək ki, burada, bu şəkildə damarın içindədir. İnsulin hormonu götürməlidir bu glukozanı, daxil etməlidir hüceyrənin içində. Beləm olur? Xeyr. İnsulin hormonu
Hüceyrənin həssaslıq dedi, insulinə həssaslıq söhbət bundan gedir. Hüceyrənin divarında insulinə həssas reseptorlar var və o reseptorlara gələrək, insulinə yaxınlaşaraq, oradakı sanki hüceyrənin giriş qapılardır, o qapını açırlar. Yapışdığı zaman qapı açılır və ondan sonra təbii ki, glukoza hüceyrənin daxilinə daxil olur, tərkibinə daxil olur və nəticədə bu hüceyrə enerjilənir, yəni canlanır. Canlanma bu şəkildə baş verir. Bəs o zaman belə bir hal var. Deyək ki, bizim həqiqətən də hüceyrəmiz, insanda 100 milyarddan çox hüceyrə var. Mən sadəcə biri üzərindən söhbət açıram burada. Hüceyrəmiz normal şəkildə görürük biz burada. Qanın axımı da normaldır. Bizim burada, deyək ki, qida qəbul etdiyi parçalanmış glukoza, bəsli şəkərlərimiz var. Burada da bizim təbii ki, insulinə həssas hüceyrələrimiz var. Amma mədalısı vəz insulin sekresiya etmir. Yəni, dolayısıyla gördüyünüz mavi rəngdə çəkdiyimiz, göy rəngdə çəkdiyim insulin yoxdur bunun içində. Olmadığı üçün qapıya yaxınlaşaraq qapını açan bir vasitə yoxdur. Və bu zaman glukoza qanın tərkibində qalacaq, çoxalacaq. Yəni, qanda şəkərin səviyyəsi yüksək göstərəcək, hüceyrəyə daxilə keçid olmayacaq. Və buna biz deyirik, nə deyirik? Birinci tip şəkərli diabet xəstəliyi. Birinci tip şəkəri deyək, belə xəstələrdə mütləq insulini kənardan vurulur və nəticədə anadan gəlmə olduğu üçün, uşaq yaşlarında da olduğu üçün burada mütləq insulin kənardan süni şəkildə orqanizm yeridir və bu zaman proses normallaşır. İkinci məsələyə gəlin toxunaq. Yenə bir hüceyrəni qeyd edirəm. Hüceyrəmizin təbii ki, ətrafındakı damardan yenə və burada deyək ki, normalda birinci hissədə söhbətində gəlir, insulin var. İkinci hissədə dağız insulin yoxdur birinci hissədə. İkinci hissədə isə bizim reseptorlarımız, glukozamız da var. Hətta eyni zamanda insulin də var. Kifayət qədər insulinimiz də var. Bu səfər sizcə insulin glukozanı tək başına dedik hüceyrə içərisində sala bilərmi? Bilməz. Burada mütləq insulinə həssas hüceyrələr olması lazımdır. Reseptorlar daha doğrusu olması lazımdır ki, gəlsin yaxınlaşsın o reseptorlara və qapını açsın. Bu səfər insulin var, glukoz da var, reseptorlar yoxdur orada. Reseptorlar yoxdur və nəticədə yenə də insulin də çoxdur. Qanın tərkibində glukoza da çoxdur, amma hüceyrə bundan faydalanmır. Və nəticədə biz buna deyirik, ikinci tip, yəni sonradan yaranma, şəkərli diabet. Bax, bu da ikinci tip şəkərli diabet deməkdir. Yəni, bəsli şəkildə bu şəkildə formalaşır. Birində təbii ki, insulin çatmır, ikincisində insulin var, amma reseptorlar yoxdur. Məntiqi şəkildə izah etdiyimizdə anlayasınız deyə, bax, bu formada baş verir. Bu normativ idi. Bunu mən qeyd edim burada N hərfi ilə. Birinci tip şəkərli diabet və ikinci tip şəkərli diabetdən söhbət etdi. Biz təqibi ki, tamaşaçılarımızdan, yəni dedikdə Bakımızın sakinlərini, bizə baxan insanlardan da soruşdu insulin haqqında fikirləri. Görək, sorğumuzda cavablar nədən ibarət olur? Görək, bunları insanlarımız bilirmi? Bu şəkərli xəstələrdə bu şəkərin qalxmamağına görə müəyyən qədər insulinə istifadə edirlər. İndi yəqin ki, xəstə özü bilir ki, ondan nə qədər istifadə olunmalıdır. Amma mən özüm istifadə olmamışam, çünki şəkər xəstəsi olmadığıma görə. İnsulin deməli, sırf burada mədaltı vəzin ifraz elədiyi qarmondur və əgər insulinin miqdarı orqanizmdə artırsa, bu şəkər xəstəliyinə gətirib çıxarda bilər. Təbii ki, şəkər xəstəliyi də ən yayılmış xəstəliklərdən biridir. Bu, bizim əslimizin ən böyük bəlalarından biridir. Şəkər bir çox ağır xəstəliyidir, tam sağalmayan xəstəliyidir. Gələk-eləyəsən, o xəstəlik tutmasın səni. Nə xidməti, onu daha doğrusu bilmirəm. Bəli, gördük ki, ətraflı məlumatımız yoxdur insanlarımız arasında. O yüzden biz elə məhz bu məsələni vurğuladıq. Söhbət ondan gedir ki, insulin deyilən bir hormonun əvəzsiz bir rolu var orqanizm. Qəbul etdiyiniz qidanın sizə enerji verməsi üçün lazım olan ciddi bir vasitəçidir insulin hormonu və təbii ki, orqanizmdə deyək ki, mədaltı
vəzin dedik ki, bir daha təkrarlayıram. Görürsünüz, qan hüceyrələri, qırmızı qan hüceyrələridir və mədaltı vəzdən sekresiya olunan Langerhans adacıqlardır. Sekresiya oradakı beta hüceyrələrdən ifraz olunur və bu şəkildə kapilyar tordan, şəbəkədən keçən qan hüceyrələrini burada hal-hazırda görməkdəsiniz. İnsulin hormonunun atılması nəticə itibarilə buradakı həssas az öncə mənim qeyd etdiyim təbii ki, hüceyrələr, reseptorları qıcıqlandırır. Nəticə itibarilə glukoz da deyilmiş, bəsliş şəkərin tamamilə hüceyrə daxilinə girməsini izləyəcəksiniz. Baxın, qapı açıldı və necə glukoz da daxil oldu hüceyrə daxilinə və bu şəkildə də bizim hər bir hüceyrəmiz deyək ki, normal şəkildə fəaliyyət göstərir. Söhbət nədən gedir? Vacib deyil ki, siz mütləq belə deyək, bunları bildiniz və bunun üzərinə öftünüz, keçdiniz. Vacib olan ondan ibarətdir ki, normal insulin funksiyasının yerinə yetirilməsi üçün normal insanlarda artıq çəki piylənmədən uzaq durmalısınız. Çünki insulinin digər funksiyası depolaşmış yağın orqanizmdə bəd gün üçün ehtiyatlı şəkildə toplanmış depolaşmış yağın parçalanmasının qarşısını almaqdır. Əgər bu olmazsa, çatmazsa, bu səfərdə yağ hüceyrələri qan atılmış olacaq. Nəticədə qanda yağlılığın trigliseridlərin sayı da çox yüksək olmuş olacaq. Şəkər xəstələrində, məsələn, trigliseridin sayının yüksək olması da buna bağlıdır. Eyni zamanda hərəkət, mütləq hərəkət lazımdır. Mədaltı vəzin üzərində toplayan, bürüyən o yağ kütləsi, pi toxuması təbii ki, mədaltı vəzin funksiyasını tamamilə pozdur. Nəticədə insulin sekresiyasını azaltmış olur. Və ya deyək ki, insulin miqdarı hədsiz çoxdur, amma heç bir işə yaramır. İnsulin müqavimətinin artıq olması. Qeyd etdiyi ikinci tip şəkərli diabetdən söhbət gedir burada. Çünki reseptorların fəaliyyət göstərməsi, göstərməməsi nəticəsində baş verir. İnsulin var, glukoza normal miqdardadır. Reseptorlar fəaliyyət göstərmir və nəticədə bəsli şəkər deyilmiş glukozların miqdarı qanda hədsiz dərəcədə çoxalmış olur və bu da şəkər xəstəliyi. Nəticədə isə ağırlaşmalar, həyatda şikəst qalmaq və hətta sonradan ölümlə nəticələnə bilər. Şübhəsiz ki, yayılmış və çox təhlükəli bir xəstəlikdən söhbət gedir. Belə, biz söhbətimizin birinci hissəsində bağırsaq problemləri, kolofraktoloji problemlərdən söhbət açdıq. Söhbətimizin ikinci hissəsində isə şəkər xəstəliyini necə yaranır axı, insulin hormonu nədir, necə fəaliyyət göstərir, hansı təsir mexanizmi var və necə yaranır. Bu haqda da sizə məlumatlar verdik.